zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Ermənistan parlamentinin deputatı bu ölkənin Avropa İnsan Hakları Məhkəməsindəki daimi nümayəndəsi Edmond Marukyan Xankəndi bazarında döyülüb. Alp Az xəbər verir ki, bu barədə Ermənistanda nəşr olunan Fakt qəzeti məlumat yayıb. Həmin məlumatda deyilir ki, bir neçə gün əvvəl Marukyan Xankəndinə səfər edib və o şəhərdəki bazara baş çəkib. Bazarda bir qrup qadın ona hücum edərək təhqir ediblər. Daha sonra isə onu əllərindəki əşyalarla vurublar. Həmin qadınlar yığışıb onun başına itin oyununu açıblar. Hətta əllərindəki əşyalarla onu kötəkləməkdən də çəkinməyiblər. Səbəb kimi isə Marukyanın əvvəllər müxalifətdə, daha sonra isə Nikol Paşinyanın yanında olması göstərilib.